44 günlük zəfərimiz hələ uzun illər dünya mediasının və müxtəlif yaradıcılıq sahələrinin gündəmindən düşməyəcək. İstər tarixçilər, istərsə də siyasətçilər bu haqda yazacaq və yazılanlar əsasında gələcək nəsillər bu qəhrəmanlıq səlnaməsini öyrənəcəklər. Bugün təqdimatı keçirilən 44 gün vətən müharibəsi Hulusi Qılıç informasiya cəbhəsində adlı kitab qələbəmizin sənədli dillə təsviridir. 2008-2012-ci illərdə Türkiyənin Azərbaycandakı səfiri vəzifəsində işləmiş Hulusi Qılıçın informasiya cəbhəsindəki mübarizəsi əslində örnək kimi götürülməlidir. Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunda keçirilən təqdimat mərasimində millət vəkilləri, ziyalılar və media nümayəndələri iştirak etdi. Öncə tədbir iştirakçıları Hulusi Qılıçın həyat və fəaliyyətindən bəhs edən qısa video çarxla tanış oldular. Daha sonra baş nazirin müavini Əli Əhmədov, Yazıçılar İttifaqının sədri Anar, yazıçı Elçin, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun direktoru Günay Əfəndiyev və digərləri çıxış etdi. Cənab prezidentin çıxışları, işte görüşləri, yabancı mətbuata verdiyi açıklamalar, birinci vice prezidentin duruşu, ayrıca Azərbaycan halkımızın yasaklı bombalar karşısında sinesini aşarak mücadelesi, ordumuzun gücü ve uğurlarını da hepsini yazdım. Ayrıca Türkiye'de bir kardeş, can kardeşi ülke olduğunu vurguladım. Cenab-ı Prezidentimizin, Sayın Recep Tayyip Erdoğan'ın duruşunu, nazırlarımızın, Milli Meclis Başkanımızın, Cumhurbaşkanı Yardımcımızın ve Türk halkının can Azərbaycanımızın yanında olduğunu açıkça yazdım. Qeyd edək ki, Azərnəşr Kitab Evində gerçəkləşəcək satışdan gələn gəlir Yaşad Fondunun hesabına köçürüləcək.